çərəklərlə bağlı pəyənin arasında post qurulub. Şərəfsizlər çərəklərdən çıxmaq istəmirlər. Yəqin ki, Ali Baş Komandanımızın göstərişi ilə bizim kənddə işğaldan azad olunacaq. Ermənilər Kəlbəcərin Çərəkdar kəndindən çıxmaq istəmirlər. Əsgərlərimiz həmin ərazinin video görüntülərini qeydə alıb. Belə ki, hələ də rayonun Çərəkdar və Bağlı Pəyə kəndləri arasında erməni postları ləğv edilməyib. Bir də astronomikada sıra Kəlbəcərdən avtobus gələcək, Çərəkdara gələcək. Oturaq həm də astronomikada biraz dincimiz var. Bütün ağaçlar doğrayıblar, deyil, çayın qıranda. Bu da Bağlı Pəyənin astronofikası. Salma çıxı doğrayıblar. Və Bağlı Pəyə kəndi. Söylediğiniz kimi evlər hamısını tutup yandırıblar. Şərəfsizdir. İndi çərəklərlə Bağlı Pəyənin arasında post qurulub. Şərəfsizdir. Çərəklərdən çıxmaq istəmirlər. Yəqin ki, Ali Baş Komandanımızın göstərişi ilə bizim kənddə işğaldan azad olunacaq. Görünən şərəfsizdir. Erməni şərəfsizlərin postlarıdır. O da ermənilərdir. Bizimkilərdir.